Bismillahirrahmanirrahim. Dəyərli dostlar, dəyərli izləyicilər, bu günləri binənin mərkəzində yenə 136 nömrəli məktəbin yaxınlığında dövlətin şirin suyu, işığı, qaz kommunalları olan paket kupçalı 2 mərtəbəli gözəl bir həyət evimizin çəkilişinə gəlmişik. Evimizin qiyməti 130 min Azərbaycan manatına, əlaqə nömrəmiz 051 558 08 28. Dəyərli izləyicilər, ev 2 mərtəbəli evdir, həyətinə maşın girir, tam etdidir. Çox səliqəli, möhkəm, yerdən kürsülü, hündür, qoşadaş, padval da hündür, hətta aşağıya qazlı olan, hündür padval da olan mükəmməl bir evimiz satışdadır. Qiyməti 130 min. Paket kupça real alıcılara qiymətdə endirim olunacaq. Ətraflı məlumat üçün əlaqə yarada bilərsiniz. Əlaqə nömrəmiz 055 570 96 40 051 558 08 28. Allah hər kəsin xeyrini versin. Kombi xəttlərimizin yerinə qədər var. Evimizin yeri istif oldu. Birinci mərtəbə, dəyərli izləyicilər. Gördüyünüz kimi çəkə-çəkə inşallah qalxacağıq ikinci mərtəbəyə. Bu bizim birinci mərtəbəmizdir. Gördüyünüz kimi orta pereqorotkalarda hətta birinci mərtəbə qoşadaşdır. İki mərtəbə olduğu üçün dostlar, baxın, evimizin geniş iri zalı çox səliqəlidir. Ya Allah, bismillah. Bura evimizin birinci mərtəbə mətbəxidir dostlar. Gördüyünüz kimi əladır. Birinci mərtəbə sanitar qovşağımız. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi çox səliqəli, işıqlıdır. Bura pilləkən altı. Qladovka yığa bilərsiniz. Digər əşyalarınızı şkaf eləyə bilərsiniz bu hissəni. Səliqəli bir şəkildə ürəyiniz istəyəni yığa bilərsiniz. Qəşəng mərmər qranit pilləkənləri var, dəyərli izləyicilərim. İkinci mərtəbəyə qalxırıq. İşıqlandırılması var. Pəncərə hündürdür, tavan hündürdür. Birinci mərtəbə, ikinci mərtəbə görünüşü belədir dostlar. Ya Allah, görüm ikinci mərtəbənin işıqları yanırmı? Bəli, yanır. Və ikinci mərtəbədə evimizin belə bir çornu katı var. Birinci mərtəbə, ikinci mərtəbə beton monolitli stipolu var. Daxil oluram otaqlara. Gördüyünüz kimi geniş iri otaqlardır, dəyərli izləyicilər. Bütün otaqların hamısı stipoldur. Çox səliqəlidir, işıqlıdır. Dəyərli izləyicilər, əgər bu evi almaq istəyənlər olsa mütləq bizlə əlaqə saxlasınlar. Buyursunlar, gəlsinlər inşallah. Binənin mərkəzində görüşək. Bu evə gələk, baxaq, sahibini çağırım. Qiymətdə də endirim eləyərik Allahın izni ilə. Xeyirlisi Allahdan olsun. Dəyərli dostlar, dəyərli izləyicilər. Kanalımı bəyənib abunə olduğunuz üçün minnətdaram. Təşəkkür eləyirəm. Evimiz paket kupça, 2 mərtəbə, asfalt yolun üzəri, binanın akademiyanın yaxınlığı, 334 nömrəli məktəbin yanı. Belə deyək, əlaqə nömrəmiz 055 570 96 051 558 08 28. Əlaqə yaradıb inşallah gəlib bu evi yerində danışıb ala bilərsiniz.